artık koronavirusa yoluxma sayı sağlananların sayından dəfələrlə üstündür. Belə olan halda sərt karantina keçilməsi vacib görünür. Media Baku xəbər verir ki, bunu Milli Məclisin deputatı Elman Nəsirov deyib. Onun sözlərinə görə, operativ qərargahın yaydığı məlumatlar bir daha təsdiqləyir ki, artıq müəyyən sərtləşməyə gedilməlidir. 1429 nəfərin yoluxması ciddi siqnaldır. Sərtləşdirmə tədbirləri yaxşı effekt verir. Təbii ki, bu insanların psixologiyasına mənfi təsir göstərir, müəyyən sosial problemlər yaradır. Lakin insan həyatı hər şeydən qiymətlidir. Metronun bağlı olması avtobuslardan istifadə faizini artırıb. Düzdür, hər kəs maska taxır, lakin sosial məsafə artıq problemə çevrilib. Çünki avtobuslarda sosial məsafənin qorunması çətindir. Hesab edirəm ki, 1500-ə yaxın yoluxma faktı qeydə alınıbsa, deməli, sərtləşdirmə tədbirlərinin həyata keçirilməsi və SMS icazənin tətbiq edilməsi qaçılmaz olacaq. Yəni, bunu indidən proqnozlaşdırmaq mümkündür, deyə millət vəkili qeyd edib.